Bizə bu cür əsasız ittihamları cəmi iki ölkə təqdim edib. Fransa və Rusiya. Fransa prezidentin şəxsində, Rusiya isə Xarici Kəşfiyyat İdarəsinin rəhbərinin şəxsində. Hərbi əməliyyatlar başlanandan dərhal sonra bizə bu cür ittihamlar təqdim edilib. Lakin artıq bir aya yaxın vaxt keçib. Bizə heç bir dəlil, heç bir sübut təqdim edilməyib. Bunu Azərbaycan Respublikasının prezidenti İlham Əliyev oktyabrın 26-sında İtaliyanın Rai 1 televiziya kanalına müsahibəsində Suriyalı muzluların Azərbaycan tərəfində döyüşməsi ittihamı ilə bağlı sualı cavablandırarkən bildirib. Üstəlik, ilk dəfədir deyirəm, mən Fransa tərəfə müraciət etmişəm ki, müvafiq xidmətlərin müvafiq rəhbərləri görüşsünlər, söhbət etsinlər və bizə sübutlar təqdim etsinlər. Bizə heç nə təqdim edilməyib. Ona görə bütün bunlar insinuasiyadır. Bütün bunlar Azərbaycana qara yaxma cəhdidir. Mən təəssüflənirəm ki, bu cür əsasız ittihamlar həmsədr ölkələrdən daxil olur. Onlar obyektiv olmalıdırlar. Axı biz Rusiyadan Ermənistana nə qədər silah göndərilməsi barədə hər gün danışmırıq. Axı biz demirik ki, bugün kənardan kömək olmasa, Ermənistan işğal edilmiş ərazilərdə bircə gündə dayana bilməzdi. Həm siyasi dəstək, həm hərbi, həm də mənəvi dəstək, özü də bunlar bitərəfliyə riayət etməli olan ölkələr tərəfindən gəlir. Buna görə biz bu insinuasiyaları qətiyyətlə rədd edirik, buna ehtiyac yoxdur. Bizim nizami ordunun 100 min döyüşçüsü var. Zərurət yaranarsa, biz ümumi səfərbərliyi elan edərik. Yeri gəlmişkən, Ermənistandan fərqli olaraq biz bunu elan etməmişik. Ona görə bütün bunlar yalan və böhtandır deyə Prezident İlham Əliyev söyləyib.